Gıda blokunu təmirləməyə çalışırıq. Çıxışımız yoxdur. Kondensatorun üzərində gərginlik. PWM kontrol mikroskeminin qidası 7.3-7.8 lazım olandan aşağı gərginlik yaranır. Bu ya mikroskemin özündən qaynaqlanır və yaxud kondensatorlardan, müqavimətlərdən və yaxud orada olan zənir diyoddan. Test eləyəndə düz qoşulmanı biz multimetrlə yoxluyuruq, problemin olmadığını görürük. Amma tərs qoşulmanı multimetrlə biz yoxlaya bilmirik. Zener nöqtəsi var, misal üçün 12 volt. Multimetrimiz həmin o 12 voltu bizə verə bilmədiyinə görə biz bunu bu formada test eləyə bilmirik. Və özünü işləyən bir diod kimi göstərir. İndi biz bunu başqa formada test eləməyə çalışırıq. Zener diodu yoxlamaqdan ötürü qida verib onun zener nöqtəsini tapmalıyıq. İkinci bizim metodumuz zener diodun müqavimətini ölçmək ki, bunun iki ucu arasında neçə ohmluq bir müqavimət var. Tərs qoşulmada müşahidə edirik ki, zener diodun katodu ilə anodu arasında 3 mega ohmluq bir müqavimət var. Və işləyən bir zener dioddan götürüb onun da müqavimətini ölçək və onda nə göstərir? Təzə zener diodun katodu ilə anodu arasında olan müqaviməti ölçəndə artıq 34 mega ohmluq bir müqavimət dəyəri görmüş olur. Buna görə də zener diodu biz buradan dəyişirik. Dəyişəndən sonra nəticəni isə deyəcək. Qidaya ardıcıl bir dənə müqavimət kvartel, bir dənə zener diod qoymuş. Tərs qoşulmada üzərində olan gərginliyi ölçək. 25 volt gərginliyi vermişik. Zener diodun üzərində 6,7 volt gərginliyi yatır, amma bu 20 voltluq zener dioduydu. 20 volt yox, 6,7 volt gərginliyi öz üzərində saxlayır və bunun səbəbində də PWM kontrol mikroskemimizə 6,7-8 volt gərginliyi gedirdi və mikroskem işə düşmürdü. Zener diodu biz dəyişdik və mikroskemin ayağında olan gərginliyi yoxlayıq. 15 volt gərginliyi var, normaldır və artıq biz 27 volt çıxış əldə eləmiş olduq.